Bismillahirrahmanirrahim ve bihi nestaîn. La havle ve la kuvvete illa billah el aliyyil azim. Ve ufevvizu emri ila Allah innallaha basirun bil ibad. Summe salatu ve selamu ala seyyidina ve nebiyyina Muhammed ve ala ahli beytihi tayyibin tahirin el ma'sumin siyyema bekiyyetillahil a'zam ruhi ve ervahul alemin liturabi megdemihil fida. Selamun aleykum ve rahmetullah. Aziz müsəlmanları, bizim bu dərslərimizi izləyən bacı qardaşları ürəkdən salamlayıram və Allaha şükür edirəm ki, Allah mütaliyinə bu fürsəti bizim ixtiyarımızda qərar verdi ki, Əqaid və Üsuliddin dərsləri verilişində siz əzizlərin xidmətində ola bilək. Bildiyiniz kimi, keçən dərsimizdə biz Üsuliddin haqqında siz əzizlərə məlumat verdik və verilişin sonunda, dərsin sonunda bu sualı əziz izləyicilərin nəzərinə çatdırdıq ki, biz nə üçün Üsuliddin barəsində, ümumilikdə dinlər barəsində, Allah barəsində xüsusilə nə üçün araşdırma aparmalıyıq? Nə zərurəti var? Olmaz ki, biz bu bəhslərə, bu dərslərə, bu məsələlərə vaxt qoymayaq, vaxt ayırmayaq. Bundan önəmli başqa-başqa məsələlər vardır ki, həyatımızın zəruri məsələlərdir. Onlar barəsində araşdırma aparaq. Bəs bugünkü dərsimiz həqiqətdə bu sualı cavablandıracaq ki, nə üçün biz dinlər barəsində araşdırma aparmalıyıq? Nə üçün əqaid elmi barəsində, xüsusilə də Allah barəsində biz təhqiq etməliyik. Bu sualı cavablandırmamışdan öncə bir məsələni siz əziz müsəlmanların, bacı qardaşları nəzərinə çatdırım ki, demək olar ki, bütün müsəlmanlar firqələri arasında, məzhəbləri arasında bu qəbul olunmuş məsələdir ki, hər bir insan gərək din barəsində, haqq olan din barəsində, Allah barəsində xüsusilə də, Üsuliddin barəsində vaxt qoysun, tədqiqat eləsin və haqq olan dini tapsın, həqiqətən Allah mütalın olmağına etiqad bəsləsin, inam gətirsin. Bunu demək olar ki, bütün müsəlman firqələri qəbul edir. Bu müsəlman firqələri deyəndə məzhəbin fikhi baxımdan olan məzhəb nəzərdə tutulunmur. Bəlkə məqsəd əqaid elmində, yəni Üsuliddin elmində, kəlam elmində olan məzhəblər nəzərdə tutulur. Bildiyiniz kimi, İslam dini arasında üç böyük məzhəb vardır ki, onlardan biri təbii ki, İmamiyyə, Əhl-i Beyt davamçılardır, Şiə alimlərdir. İkinci dəstəsi Mu'təzilədir ki, Əhl-i Təsənnün alimlərinin bir çoxu Mu'təzilə etiqadına, Mu'təzilə məzhəbinə etiqadları vardır. Və bir dəstədə əşair edirlər. Bu üç dəstə İslam aləmində, əqaid elmində xüsusi məzhəbə, xüsusi görünüşə malikdirlər. Məsələn, əşairənin görünüşü budur ki, dinin hətta əqidə məsələlərində də gərək biz nəqlə söykənək, Quran ayələrinə söykənək, Peyğəmbərin kəlamına söykənək, əqlin yeri, necə deyərlər, əqidəvi məsələlərdə hətta yeri yoxdur. Bu, əşairələrindədir. Əlbəttə, biz gələn dərslərdə bu əşərlərin barəsində, xüsusi fikirləri barəsində, mötəzilələrlə nə kimi fərqləri var, imamiyyə ilə nə kimi fərqləri var. Bu haqda inşallah gələn dərslərdə geniş məlumat verərik. Amma bu dərsdə istəyirəm bunu çatdıram ki, əqidə elmində, İstəyir əşəri olsun, istəyir mötəzili olsun, istəyir biz şiələr və imamiyyə olsun. Hər birinin əqidə və inancı budur ki, din barəsində, haqq olan din barəsində, Allah mütəalim barəsində araşdırma aparmaq vacibdir. Yəni, bunun vacib olmağında məzhəblər arasında heç bir ixtilaf yoxdur. Mən nümunə olaraq əşairələrdən bir ünvanı qeyd etmişəm, bir mətləbi qeyd etmişəm. Qazi Əbdürrəhman İyici özünün Əl-Məvaqif fi Elmil Kəlam kitabında birinci cildinin 147-ci səhifəsində cümləsi var ki, bizim bu iddiamızı sərihən, açıq-aşkar surətdə öz kitabında qeyd etmişdir. Buyurur ki, Əl-Məqsədü Sadis Ən-Nəzəru fi Mərifətillahi Teala
6-cı bəhsimiz Allahın mərifəti barəsindədir. Allahın mərifəti barəsində bəhs edir. Allahın mərifəti barəsində bəhs etdikdən sonra bu mətləbə işarə edir ki, buyurur ki, ey li əzli təhsiliha, yəni Allah barəsində mərifəti təhsil etmək barəsində buyurur ki, təhsilil mərifə vacibun icmaən minna və minəl mütəzilə. Deyir ki, Allah barəsində mərifət kəsb etmək vacibdir. Bu vacibdir, şəri vacibdir deyil. Yəni, fiqdə olan fərz ki deyilir, vacib ki deyil. O deyil, bu əqli baxımdan, əlbəttə bu özü əqli olmağını qəbul eləmir. Əqidə elmində fiqhi vücubluq nəzərdə tutulmur. Buyurur ki, Allah barəsində mərifət kəsb eləməkli həm biz əşərlərin nəzərində, həm də mütəzilələrin nəzərində vacibdir. Lakin vaxtulifə fi təriqi subuti, ey subuti vücubin nəzəri fil mərifə. Yəni, əsli vacibliyi də şək və şübhə yoxdur. Bütün alimlər istəyir mötəziləsi olsun, istəyir əşərisi olsun, Allah barəsində mərifət kəsb etməkliyin, vacibliyin qəbul edirlər. Lakin bu vücubun mənşəyi nədir? Aya bu vücubluğu ki, din barəsində, xüsusilə də Allah barəsində mərifət kəsb eləməkliyin, vacibliyin, əqil dərk edir, əqil bizə buna deyir, ya bunu deyən şəridir, Qurandır, Peyğəmbərin hədisidir, nəql olunmuş hədislərdir. Bu özü deyir ki, bizim nəzərimizdə, vaxtulifə fi təriqi subuti, ey subuti vücubu nəzəri fil mərifə, fəhüvə, yəni təriqə subut, yəni deyir ki, Allah barəsində mərifət kəsb etməyin vacibliyi biz əşərlərin yanında ində əshabina əssəmi o, yəni Quran ayələridir, nəql olunmuş hədislərdir, Peyğəmbərin hədisləridir, səhabələrin hədisləridir. Təbii ki, bu əşəri olduğu üçün 12 imamın imamlığı, məsumluğunu qəbul etmədikləri üçün buna işarə etmir. Bunların nəzəri nəqlidir, yəni Quran ayələri əsasında biz deyirik ki, Allah barəsində mərifət kəsb etmək vacibdir. Məsələn, Allah-u Teala Quranda buyur ki, Vələmu, bilin ki, ey insanlar, ey müsəlmanlar, Allahdan başqa Allah yoxdur. Allah Quranda dediyi üçün, əmr etdiyi üçün Allah barəsində mərifət kəsb edəmək vacibdir. Bu, əşərlərin nəzəri. Amma davamında buyurur ki, və indəl mütəziləti əli əqlu. Mütəzilələr də qəbul edir ki, Allah barəsində mərifət kəsb etmək vacibdir. Lakin bu, vücubluğa hökm edən artıq Quran ayələri deyil, bəlkə Quran ayələrindən öncə, İnsanın öz ağlının, necə deyərlər, hökmidir. Yəni, ağıl bizə deyir ki, gərək Allah barəsində mərifət kəsb edək. Bu əqli dəlillər hansılardır? Mən bunlara işarə edəcəm. Bura qədər məlum oldu ki, istəyir əşəri məzəhəb olsun, istəyir mötəzilələr olsun, hamısı qəbul edirlər ki, Allah barəsində araşdırma aparmaq, Allaha mərifət tapmaq vacibdir. Lakin əşərlər deyir ki, bu vacibliyi, Quran baxımından nəqli dəlillər əsasındadır, amma mütəzilərin fikrincə Allah barəsində, din barəsində mərifət kəsb edəməyin dəlili əqlin hökmüdür. Əqil bizə vacib edir ki, gərək Allah barəsində, din barəsində araşdırma aparaq. Bu əşəri və mütəzilələr, bunlar hər ikisi əhli təsənnün aləmində xüsusi görünüşə malikdirlər, xüsusi fikrə malikdirlər. Amma imamiyyənin nəzəri, imamiyyə, yəni əhl-i beyt davamçıları olan alimlər burada mütəzilələrin fikrini qəbul edirlər. Yəni, bunların nəzərində baxmayaraq ki, Quranda ayələr vardır, Quran ayələri inkar etmirlər. Amma Quran ayələri olmasa da belə, əqli baxımından əqli bunu dərk edir ki, gərək biz Allah barəsində araşdırma aparaq, Allah barəsində mərifət kəsb edək. Ağlın hökmüdür, yəni şəridən öncə Allahın insanlara bəxş etdiyi bu əqli qüvvədə dərk edir ki, gərək biz Allah barəsində araşdırma aparaq, ona mərifət əldə edək. Amma bu ağlı dəlillər hansılardır? Bir neçə sənəmə işarə edərəm. Adətən bizim alimlərimiz, Üç böyük dəlil gətirirlər ki, Allah barəsində, din barəsində mərifət kəsb etmək vacibdir. O dəlillərdən biri keçən dərsdə də işarə olunmuşdu ki, adı dəf-i zərəri muhtəməl. Bu, ərəb dilindədir, mən izah edəcəm. Yəni, ehtimal olunmuş zərəri insan gərək özündən uzaqlaşdırsın ağlı baxımdan. Mən əvvəl bu dəlili izah etməmişdən qabaq bir misal vururum. Misaldan sonra bu dəlili, necə deyərlər, bacardığım qədərində izah edəcəm. Baxın, hətta 5 yaşında bir uşaq,
7 yaşında bir uşaq əgər gəlib atasına ya anasına deyə ki, atacan, anacan, bu otağa bir əqrəb girdi, bir ilan girdi. Bu uşağın sözündən uşaqdır. Ata və ana ehtimal verirlər ki, bunun, yəni bu uşağın dediyi söz düzgün olsun. Əgər bu uşağın dediyi söz düzgün olarsa, evdə ilan olarsa, evdə əqrəb olarsa, mümkündür bunları çalsın və nəticədə bunların, necə deyərlər, həyatı əldən geçsin. Burada, yəni uşağın dediyi bu sözdən bunların nəzərində, yəni bunların fikrində ehtimal, ən azından ehtimal verilir ki, burada xətər var. Bunların ağlı nə hüküm edir? İstəyir ana olsun, istəyir ata olsun, bunlar rahat oturmazlar. Və necə deyərlər, getsinlər rahat şəkildə bu otağa girsinlər, uzansınlar, yatsınlar, otursunlar, heç və bunu etməzlər. Bunların hər birinin ağlı hökm edir ki, gərək araşdırma aparsınlar. Araşdırmadan, yəni istər-istəməz otağa girəcəklər, ora baxacaqlar, bura baxacaqlar, görəcək, bu uşağın dediyi həqiqətdir yoxsa yox. Araşdıracaqlar, əgər görsələr ki, həqiqətdir, artıq o zərəri özlərindən uzaqlaşdıracaqlar. Yenə araşdırdılar, əgər səhv də oldu biləcəklər, səhvdir, yenə də ondan sonra rahat yata bilərlər. Amma nə qədər ki, araşdırmayıblar, heç vaxt ata-ana o evə daxil olub, rahat orada istirahat edə bilməzlər. Bu bir misal idi. Amma diqqət edirək, dinlər barəsində də araşdırma aparmaq əqli baxımdan vacibdir. Nə üçün? Əziz tələbələr, bax, diqqət yetirin. Biz tarixə müraciət etdikdə, peyğəmbərlərin tarixinə, hətta peyğəmbər biz adın qoymayaq, biz adın peyğəmbər də qoymayaq. Tarixə müraciət etdikdə görürük ki, insanlar gəlib, bu insanlar zahirdə düzgün insanlar olublar, heç bir insandan, heç bir dəvətlərinin, risalətlərinin müqabilində insanlardan muzd əcr istəməyiblər və insanları Allaha dəvət ediblər. Deyiblər ki, Allah vardır, bu dünya həyatı bitdikdən sonra başqa bir aləm vardır. Hər bir insan bu dünyada etdiyi əməllərin müqabilində sabah axirət aləmində cavabı deyilir. Bu ki, deyilib, yəni bu inkar olunmazdır. Hətta kafirlər belə bunu qəbul edirlər ki, tarixdə belə bir insanlar olublar. Biz onların adını Peyğəmbər qoyuruq. Onlar Peyğəmbər qoymasa da deyirlər ki, bilirlər ki, inanırlar və qəbul edirlər ki, tarixdə belə bir insanlar olublar. Əgər belədirsə, istər-istəməz bu insanların dediyindən, yəni bu biz ki, adların peyğəmbər qoyuruq, onların dediyindən bizə elm, yəqin gəlməsə də belə, ən azından ehtimal verilir ki, onların dediyi düzgün olsun. Əgər onların dediyi düzgün olarsa, nəticədə, nəhayətdə bizim aqibətimiz, necə deyirlər, xətərli olacaq. Mümkündür, əbədi biz cəhənnəmə düçar olaq. Mümkündür, əbədi biz əzaba düçar olaq. İnsanın ağlı hökm edir. Əsl dəlil budur. İnsanın ağlı hökm edir ki, bu peyğəmbərlər ki, bu insanlar ki, gəlib iddia ediblər ki, Allah var, qiyamət var, cənnət var, cəhənnəm var. Ən azından gərək bunların barəsində biz araşdırma aparaq. Aya görək bunların dediyi, bunların bəyan etdikləri həqiqətdir, yoxsa yox. Əgər həqiqət olarsa, çox gözəl bu həqiqətə, necə deyələr, həqiqətin müqabilində baş əyək, qəbul edək və o peyğəmbərlərin dediyini əməl edək, aqibətimiz düzgün olsun. Araşdırmanın, yəni bu barədə, peyğəmbərlərin iddiaları barəsində, din barəsində, Allah barəsində araşdırmanın vacib olmağın bizim ağlımız da dərk edir. Yəni bu peyğəmbərlərin dediyindən gərək bizə yəqin gəlsin. Çün əvvələn düz danışıblar. Həyatlarında zərrə qədər də qara ləkəli, necə deyərlər, iş görməyiblər, günah əhli olmayıblar. İnsanları düzgünlüyə, ədalətə, yaxşılığa dəvət ediblər. Bunların sözündən gərək bizə yəqin gələ ki, bunlar düz danışırlar. Allah var, axirət var. Amma əgər yəqin gəlməsə də belə, bunların sözündən yəqin və itminan gəlməsə də ən azından ehtimal ki, var. Bu ehtimalın olmağı kifayət edir ki, gərək biz din barəsində araşdırma aparaq. Elə bu baxımdan bizim alimlərimiz bu dəlilin adını qoyublar dəf-i zərəri muhtəməl. Yəni, ehtimal olunmuş
zərəri uzaqlaşdırmalıq, dəf eləməkliyi özündən kənara qoymaq. Bu birinci bir dəlildir. Bu dəlilə əsasən hər bir insanın ağlı, istəyir bu insan hal-hazırda müsəlman olsun ya müsəlman olmasın, istəyir əhl-i-beyt davamçısı olsun ya əhl-i-beyt davamçısı olmasın, şiə olsun ya sünni qardaşları olsun, hər bir insanın ağlı müstəqil olaraq hökm edir ki, gərək biz din barəsində nə edək? Araşdırma aparaq. Əlbəttə bu bir dəlil idi. İnşallah gələn dərsimizdə iki başqa dəlilə də işarə edərik. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuh.